Bax beləcə yaranıb ana ünvanlı bu həyat, Elə ki yer üzünə insanlıq bəxş edilib, Onda müdriklər ananı həyat, Həyatı ise ana biliblər. Amma hansı bir peyğəmbər misallısa, Qaşlarını çatıb, Könül mizanında bu iki adın ölçüsünü sərf nəzər edirken belə söylüyüb. Ana həyatdan da şirindir, həyat ise ana kadar şirin olabilmez. çok borç çok Borcundan çıkmak için kanımı verir Alacağım ben sana çok borç çok Borcundan çıkmak için kanımı belə deyib həyat əzəl gündən belə bəzib insanlığı başdan başa beləcə borclu sahib özünü anıya bizim müqəddəs həyatımız bununla da özünün müqəddəsliyini yükləşdirib sonsuzlaşdırıb yer övladının ilk inamı son ümidi ömrünün bəri bəsəyi könül sarayının yaraşığı dilinin əzbəri sözü söhbəti ana deyillər yenicə doğulan körpəyə ilk dəfə əl toxunarkən onun çəkdiyi ağrı böyüklərin dərisini soyanda çəkilən ağrıya bərabər olur. Bu ağrını kəsəcək məlhəm isə mövcud deildir. Elə ki körpə anasının səsini eşidir. Baxonda ağrılar onun canından qeybə çəkilir. Min səsin içindən bir səs eşidən körpə az qalır qana daşsın. İlk duyğu, ilk anım İlk sevinç ana səsinin ilkin sevinç payıdır bu duyumlar. Körpə qanadlanır ki ana ətrini duyub. Ana pərvazlanır ki evlad səsi eşidib. Bu ilahi yaranışdan dünya dəyişir, gözəllik min rəngə boyanır. Həyat şadlığından nəğmlərə dönür.

Ochtuç boş qoyub dizinin üstə Uşaqça anının ən ləziz çiçəklərinin ətri bir yerə cəm olsa belə bir ana ətrinə tay ola bilməz səsi də nəfəsi də heçsi duyğusu da məlhəmdir ananın hər saatı bir nəğmə hər günü bir dastandır onun kim deyir ki anaların bir çəvrəyi var yox qətiyyən yox müdriklər məni belə öyrədiblər ananın neçə evladı varsa O qədər də ürəyi var. Bu ürək parçalandıqca böyüyür, ülvüləşir, kainata sığmaz olur. Hər ürək parçası bir ağrı dağına dönür anaların. Onun telləri nə qədər şaxələnəsə də qırılmaz olur. Təki bu tellərin tərənanəsində ana məhəbbəti ilə evlad məhəbbəti də qoşa səslənsin. Məhəbbət dedim. Yenə könlüm bir xanədə qərar tutub pərvərlik tapdı. Ana məhəbbəti. Dünyada varmı ikinci bir məhəbbət ki, ona tay olsun? Yoxdur. Yox. Mənim qeyrət timsallı babalarım deyiblər ki, anasını sevməyən vətəni də sevməz. Kimin ki, qəlbində ana məhəbbətinin kəmkəsiri var, qoy vətən də beləsində heç nə gözləməsin. Kimin ki, ürəyində ana istəyinə zərrəcə şübhəsi var, qoy onu vətən torpağı öz qoyununa almasın. Göydə günəş, xəyalda fələklər, yerdə analar. Qoy vətənin məndən inciməsin. O da ona görə müqəddəsdir ki, onun qarşısında ana sözü var. Qoy na yurdum, yuvam, nə də doğma torpağım məndən üz döndərməsinlər. Onlar da ona görə əzizdirlər ki, bu doğmalığın ətrini anamın ətrindən almışam. Ana vətən, ana torpaq ...Ana yurt... ...Böyle demişem... ...Yenice dil açandan... Başımızda başım üstə lay lay çalmış benim ana benim ana baharımda gülşən idi ara getsəm həm dəmin idi əzi doğma vətənimdir mənim ana öçanı sen her denindir Esiz doğma anam Ben bu satırları yazırken Beyaz saçları solğun yanaklarına tökülen anam Gämli gämli soruştu Oğlum bu dünya niye bile karışıp gören Daxili narahatlığımı gizletmeye çalışıram. Heç darıxma anam. Hər şey yaxşı olar. Yox oğlum, mən bu dünyanın hər üzünü görmüşəm. Cəhan davasında da, dünya bu boyda qarışmamışdı. İndi torpaqlarımızdan sarı yaman nigar olan bala, Allah bunun axırından saxlasın. Bax, budur anamın mənə bəxş etdiyi vətən narahatlığı. Onu vətəndə, vətəni onda tapdım. Soluxmuş gözlərində dağlar qədər qayğı gördüm anamın. Körpəlikdən qazandığım həyat vərdişdi. Elə ki, anamın qəmli gözlərindən yaş axıb, nədən isə mənə elə gəlib ki, vətənim sər-asər dumana bürünüb. Göylər qan ağlayıb. Elə ki, anam gülüb, elə bilmişəm ki, vətənimin ən uca zirvəsində də zərrəcə duman qalmayıb. El oba gülüb Ana torpaq gülüb, bütün kainat gülüb. Nə müddətdir bu gülüşün həsrətindeyim, bilmirəm niyə. Bircə anamın ürəkdən güldüyünü görsəydim. Qurbət elə yönüm düşəndə, ürəyimlə ikilikdə qalarkən, duyğularımdan axan məhəbbət dalğalarını bir-bir bağrımın süzgəcindən keçirtmişəm. Daha çox Kim üçün darxışsan ürəyim? Anam üçün, vətən üçün. Qəribsəmiş könlümü ovutmaqdan ötürü, qürbət elin dağlarını, düzlərini gəzib dolaşmaq istəmişəm. Bir quşun dimdiində balasına yem verdiyini görmüşəm. Anam düşüb yadıma. Namərdovçunun əli ilə alqana boyanan sona kəklik öz balasını qanadının son çırpıntısı ilə qorumaq istəyir. Hisslərimin kövrəkliyi dünyaya sığışmaz olub. Anam düşüb yadıma. Aylarım, əllərin möhnəti gövdəsində qırıqlara dönən bir ağacın gövdəsini əllərimlə, dodaqlarımla oxşamışam. Yol çəkən, həsrətli gözlərimlə uzaqlara boylanmışam. Anam düşüb yadıma. Ömrünün ixtiyar çağlarını yaşayan, ağsaçlı bir qadının gözlərində donub qalan baxışlarım Özümü özümdən alarkən anam düşüb yadıma. Məni böyüttüycə, özü saralıb solan, qəmini, kədərini gizlədib, məndən pinhanda daşıyan anam. Qalbini bir şam edib, mənim keşməkeşli yollarımda yandıran, onun hər küncünü bucağını işıqlandırmaq üçün ömrünü zərrə-zərrə əridən anam. İnsan ömrü bir yarpaqdır. Xəzan vursa soldurar. Gedaların tənə sözü mərdi gedə öldürər. Elim obam gileylənsə düşmənimi güldürər. Hicran çəksə çayınağına kim çatar imdatıma? Ömrünü ömrümə verən anam düşdü yadıma. Saçlarının ağ dənələri ürəyimin xalıdır. Yanağının kırışları hayatımın yoludur. Gilelenen göz yaşları bəxtimin iqbalıdır. Ezel günden varlığını kurban deyib adıma. Bu seda kudretten geldi. Anam düştü yadıma. Eller menden soruşdular. Ansı daha şirindi. Dedim ana ülviyetti, vətən sözü Derindi Fəqət onun zirvələri çox dumanlı göründü. Na mert düşmən əlləri ilə daş dəydi qanadıma anam keşdi xəyalımla anam düşdü yadıma